Azərbaycan Respublikasının Nazirlər Kabinetinin müvafiq qərarına əsasən Narıncı zonada xüsusi karantin rejiminin sərtləşdirilməsi qərarı qəbul olundu və bu qərara əsasən Narıncı zona üzrə asan xidmət mərkəzlərinin fəaliyyətində əsaslı dəyişiklik edilmədən xidmətə davam edir mərkəzlərimiz və bu qayda əsasən bundan ibarətdir ki, vətəndaşlarımız mərkəzlərə gəlmədən öncə onlayn növbə götürməlidirlər və bunun üçün 3 imkan mövcuddur. Asan xidmət mobil tətbiqi, Asan Qovaz internet saytı və 8 çağrı mərkəzi. Vətəndaşımız onlayn növbəni götürdükdən sonra mərkəzə yaxınlaşır. Bununla paralel Narıncı zona üzrə mərkəzə gələrkən vətəndaş mütləq SMS icazəsi almalıdır 2 kodu üzrə. Əgər xidmətdə belə deyim, onun vaxtı uzanarsa, asan xidmət mərkəzi tərəfindən ona xüsusi arayış veriləcək. Bu arayışı yoxlanılma zamanı polis əməkdaşlarına təqdim etməsi üçün. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən əməkdaşların sayının azaldılması məqsədi ilə 1 saylı Bakı asan xidmət mərkəzi və 2 saylı Asan Kommunal Mərkəzi fəaliyyətini bu müddət ərzində dayandırır. Amma vətəndaşlarımız həmin mərkəzlər üzrə hazır sənədləri varsa, əvvəlcədən onlara məlumat verilibsə, yaxınlaşıb növbə götürmədən hazır sənədi əldə eləyə bilərlər. Və bu mərkəzlər üzrə yeni sənəd qəbulu həyata keçirilmir. Bunu diqqətdə saxlasalar, vətəndaşlarımız üçün faydalı məlumat olar.